Ölçədə polis vahidi maaş alır. Həkim vahidi maaş alır. Dövlət qurusu vahidi maaş alır. Əməli vahidi maaş alır. Gəlin biz müəllimlərin hamısını vahidi maaşa bağlayalım. 12 saat dərs, 18 saat dərs çoxdur. Stafda 12 saat salınmalıdır. Bütün müəllimlər 12 saat dərsinlə avtomatik yerlənir sahiblərin 500 manat maaş alır. Ardınca növbəti stafda gedəndə alacaq 1000 manat. Bu stafda vahid almalıdır. Niyə görə 250 manat almalıdır ki müəllim? Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şam Emin sizinləyəm. Bugünkü qonağım isə təhsil üzrə ekspert Kamalan Əsədovdur. Kamalan bəy, xoş gördük sizi. Xoş gördük, təşəkkür edirəm mən sizə. Mən təşəkkür edirəm. Kamalan bəy, bilirsiniz ki, bu günlərdə rayon təhsil şöbələrinlə bağlı sərəncam verildi. Bu şöbələr ləğv olundu. Əvəzində isə 12 regional təhsil idarəsi yaradıldı. Bir təhsil eksperti kimi nə düşünürsünüz? Bu doğru addımdır mı? Ümumiyyətlə, bunun təhsilimizin inkişafı baxımından bir əhəmiyyətini görürsünüz mü? Qeyd edeyim ki, bu əslində gecikmiş bir addım idi. Baxmayaraq ki, 2015-ci ildə ölkə prezidenti Cavad Əhməliyev bununla bağlı sərəncam imzalamışdı. Və həmin vaxtda regional maliyyə hesablaşma idarələri yaradıldı təhsil nazirliyinin birbaşa tabeliyində. Amma təhsil şöbələri hər öz fəaliyyətini davam etdirirdi. Əslində təhsil nazirliyinin fəaliyyətinə, eyni zamanda təhsil inkişafına rayon təhsil şöbələri çox ciddi mane olurdular. Söhbət nədən gedir? Təhsil elə bir sahədir ki, bura kənar müdaxiləni olmaz. Amma rayon təhsil şöbələri birbaşa onların təyinatını, eyni zamanda vəzifədə qalmağında maraqlı olan icra hakimiyyətinin daha çox tapşırıqlarını yenildirdilər, nəinki təhsil nazirliyinin tapşırıqlarını. Və bugün təhsildə və yerlərdə baş verən neqativlər birbaşa rayon təhsil şöbələrinin fəaliyyəti ilə bağlıdır. Hesab edirəm ki, bu çox ciddi bir bizə fərq gətirəcək. Belə ki, biz bunu harada gördük? Xatırlayırsınızsə, Bakı şəhərində də baxdığında hər rayonun özünün rayon təhsil şöbəsi var. Və onlar ləğv edildi, vahid Bakı şəhər təhsil idarəsi yaradıldı. Bu günləri çox ciddi şəkildə bizim qeyd olunan neqativlərimiz azaldı. Eyni zamanda bu regionlarda da baş verəcək. Yəni artıq biz Bakının məktəblərində bir çox qanunsuz olan yoxa çıxdığını görürük. Hətta biz nə də görürük bunu? Dövlət təhsil xidməti rayon icra hakimiyyətlərini həbs edəndə onların yanında rayon təhsil şöbələri də olurdu. Əllərində bir siyahı vardı, məktəblərdə yığılan pullar və yaxud da ki neqativlər. Ona görə də rayon təhsil şöbələri mütləq ləğv edilməli idi. Onlar yerlərdə vakant yerləri gizlədirdilər və yaxud da əsassız qəbullar, mərkəzləşmiş imtahandan kənar qəbulun həyata keçirilməsində maraqlı olurdular. İndi isə bu aradan qalxacaq. Amma bir məsələni qeyd edeyim ki, əslində bu rayon təhsil şöbələrinin şöbə olaraq ləğvinə söhbət gedir. Onlar yenə öz yerlərində qalacaqlar. Yəni onlar sektor olaraq qalacaq. Düzdür, bəzi işçilər işdən çıxarılacaq, dövlət qulluqçu olmayanlar, digərlərinin formatı dəyişdiriləcək. Amma bütün hallarda rayon təhsil şöbələrinin ləğvi Azərbaycan təhsili üçün inqilabi bir addımdır. Yəni biz artıq icra hakimiyyəti orqanlarının təhsilə təsirini qırdıq, bağını qırdıq. Çünki indiyənə qədər seçkidən tutmuş idarə etməyə qədər, digər korrupsiya, rüşvət hallarına qədər icra hakimiyyətləri təsir göstərirdilər. Təsəvvür edin, nə baş verirdi? Bu rayon təhsil şöbəsi müdürünü təyin eləmək iki qurumun səlahiyyətində idi. Həm təhsil nazirliyinin, həm də icra hakimiyyətinin. Bir çox hallarda təhsil nazirliyinin təyin etdiyini İcra hakimiyyəti qəbul edəmirdi, icranın qəbul etdiyini bunlar qəbul edəmirdilər. Və bir-birinə problem yaratırdı. Son bir neçə rayon təhsil şöbəsinin təhsil naziri təyin edəndən sonra biz bu problemi gördük. Ona görə də birbaşa indi təhsil naziri tərəfindən təyin edilən idarə rəisinin olması, yəni regional idarə rəisi olması artıq icra hakimiyyətinin məktəblərə müdaxiləsinin bir avasitə qarşılanacaq. Çünki məktəb direktoru indi rayon təhsil şöbəsinin asılı deyil. Buna qədər asılı idi, qorxurdu. Aylıq haqq verirdi, onların neqativlərinə göz yumurdu. İndi isə bu olmayacaq. Hesab edirəm ki, bu çox müsbət bir addımdır və Azərbaycan təhsilinə özünü, təhsilini göstərəcək. Kamalan bəy, başqa bir məsələ ilə bağlı da fikrinizi almaq istərdim. Bilirsiniz ki, bu təhsil institutu tərəfindən hazırda kimlərə təhsil eksperti statusu verilməsi məsələsi müzakirə olunmaqdadır. Xarici təcrübənin öyrənildiyi qeyd olunur. Maraqlıdır, bu təhsil ekspertinə xüsusi bir status verilməsinə bu şəkildə ehtiyac var mı?
ilk ömürde geldiğim için Çinli tersi eksperti. Bu iki formada bir resmi devlet kurumlarının resmi teriminle bir de içtimaiyetin bildiği ekspertler. Bugün her birimiz, evladımız, özümüz telsiz okulumuzda çocuk telsizden danışabilir. Ama telsiz eksperti en azından telsinin iki pillesini, üç pillesini bitirmelidir. Dersiyle mevara müellif olmalıdır. Bu yeni ulduz müsabakası değil ki galibine medal verirsiniz. Veyahut da bu sizin için Eurovision müsabakası değil ki ki mesela en az bir dereceni verirsiniz. Telsiz eksperti hiçbir halde deyilebileceği titul değil. Bu sizin için içtimai şura değil ki kimse təyin edersin sonra ona vəsiqə verersin. Təhsil eksperti adı vəsiqə ilə belə biləcək bir tutur deyil. Baxın, mən sizə misal deyim. Nizami Gəncəli, Füzuli. Bunlara kimse şair demişdi. Və yaxud da olan şair olduğunu təsdiq edən az bir sənəd var idi mi? Xeyr, onların yaradıcılığı var. Bəli. Və yaxud da kimsə rəssamdır. Orada məktəbdə oxur, yaxşı bir rəssam çəkir. Siz ona durub deyə biləcəksiniz ki, sən rəssam deyəsən, bu nədir çəkirsən? Yəni, dövlət qurumunun bu yanaşması yanlışdır. Çünki siz argumentə fikir verin. Misal üçün, bugün mətbuatın təhsil ekspertləri adlandırılığı şəxslər bu və digər məsələlərə münasibət bildirir. Siz həmin məsələyə cavab verin. Siz istəyirsiniz ki, mətbuatda əks fikirlərin qarşısını alasınız, həmin şəxsi aradan çıxardasınız. Yox, buna biz titul verməmişik. Bu yenilədir, amma vaxtı ilə show biznesdə belə bir şey vardı. Hər yerə bir dənə titul verirdilər. Birinə Qızıl Şirayger verirdilər, birinə nə bilim Primadonna verirdilər. Belə deyil. Siz xalq artisti misal üçün Ramiz Rövşən xalq yazıcı adını alana qədər də xalqın yazıcısıydı. Və ya da Musa Yaqubun özü. Bir var, sizə rəsim, prezident mənim fəaliyyətimi qiymətləndirib mənə tərəqqi verir. Əməkçilər, bu ayrı bir şeydir. Bir də var, mən bu sahə üzrə mütəxəssisəm. Və ya da kəndlərdə elə insanlar var ki, Türkiyə çarəyən ən orta təhsilli insan, tibb təhsili yoxdur, insanları müalicə edirlər. O desin ki, bəzilərimizə də biz kitabdan professor deyirik. O demək deyil ki, bunun adı var. Yəni, əslində, istər təhsil naziri, istər təhsil institutu, bu adı vermək səlahiyyəti yoxdur. Onun nə səlahiyyəti var? Məsələn, Dövlət İmtahan Mərkəzinin ekspertləri var, amma o test yoxlayan ekspert, test yazan ekspert, o demir ki, təhsil eksperti, deyir, demin ekspert. Bəli, təhsil institutu dərsin qiymətləndirilməsi ilə bağlı, müəyyən layihələrin hazırlanması ilə bağlı, monitorinq nəticə kəsilməsi ilə bağlı. Ekspert hazırlaya bilər. Dünya təhsilində, təcrübəsində təhsil eksperti var. Məsələn, education ekspertlər var və yaxud da digərləri var. Söhbət nədən gedir? Hətta Avropada ekspertin fikri nazirin fikrindən belə üstün hesab olunur. Çünki bu adam müstəqildir. Siz kimə bu titulu verəcəksiniz, bilirsinizmi? Sizin sözünüzü deyən, sizi müdafiə edən. Baxın, keçən gün Hörmətli Təhsil Nazirliyi Mətbuat Konferansında bir fikir şərtləndirdi. Cəmiyyətdə mən qarşı qanlı izahat verməyə çalışdı. Yəni bu fikir idi də. İndi nə baş verir? Təhsildə bir neqativ hal baş verir. Siz görürsünüz bunu. Misal üçün, bir məktəb direktorunun səsi yayıldı və ərizə öz dərəcəsində işdən çıxdı. Burada həmin ekspertlər, Təhsil Nazirliyinin, Təhsil İnstitutunun təyin etdiyi ekspertlər bilsin necədir? Əksinə o şəxsi müdafiə edəcəklər. Bəli, hər kəsin müdafiə ehtiyacı var. Amma durub qatıqa qaradır demək yox. Və bunları verəcəkləri də obyektivlikdən kənar olacaq. Birincisi, indiyə qədər verdikləri titullu şəxslərə biz baxaq. Və yaxud da İctimai Şurasını görək. Məsələlərə münasibət bildirirlərmi? Xeyr, bildirmirlər. Geniş kütlə qabağına çıxa bilirlərmi? Çıxa bilmirlər. Ona görə də mən bu tipli zərərli fikirlərdən uzaq durmaq lazımdır. Bizə nə lazım? Təhsil inkişafı. Tutarım mən kəmdən sarıq. Bu və digər çatışmazlıqları deyirəm, səhərli yolunda deyirəm. Və sizə lazım olan nədir? Siz tənqiddən qaçmayın. Təhsildə müxalifət yoxdur. Təhsil ümumi xalq işidir, hamımızın işidir. Və yaxud da sizin bu vəzifədə olmağınız sizin məndən uğurlu və ağıllı olmağınız demək deyil. Sadəcə siz kiminsə yanında olmuşsunuz və bu yekun nəticədə siz ona təyin olmuşsunuz. Sabah mən də təyin ola bilərəm. Amma məsələ nədir? Mən düşünürəm ki, ümumiyyətlə təhsil eksperti kim olmalıdır? Dövlət məmuru, dövlət qulluqçusu müzakirə edə bilməz. Təyinatlı şəxs müzakirə edə bilməz. Kimlər ki, ekspertlərin fikrindən narahat və narazıdırlar, onlar deyir ki, biz bunlara titul verməmişik. Sən mənim titul istəyən yox. Verdiklərim də gəl. Amma ümumiyyətlə, dövlət qurumu, yenə də deyirəm, bu Qızıl Şirayger müsabiqəsi deyir ki, durub ki, məsələ nəsə verəsin.
Dediklerinizden belə çıxır ki, tənqidi fikir səsləndirənlərə qarşı olacaq, atılacaq bir addımdır. Təhsil ekspertinə statusunu... Onların çalışdığı budur ki, mətbuat, misal üçün, bunlardan ekspert istəyəndə desinlər ki, necə Nəsirov danışmalıdır, sizə biz ekspert verək danışsın. Aydındır mı? Mən də deyirəm, buyurun, kimi istəyirsə verin. Biz bu adımda, mən monopoliya almamışam, mən demirəm ki, bu mənim klasiyamdadır. Belə deyil. Amma gəlin, obyektiv olaq. Ölkədə gedən proseslərə obyektiv münasibət bildirir. Yaxşıya yaxşı deyək pisə biz. Amma yenə də deyirəm, bilirsiniz, quyuya su tökməyinə quyuda su olmaz. Siz yüzlərlə adam ekspert statusu verə bilərsiniz. Elə o özü də maraqlıdır ki, ekspert statusu verə bilərlər. Ancaq verilən sertifikat onun peşəkarlığının göstəricisi demək olacaq. Deyirəm, bilirsiniz necə? Onlar əzbərliyi nəyəsə danışa bilərlər. Amma bilirsiniz necə? Baxın, mən sizə sadə bir dənə qanun, bax, hamısı qanun vericilikdir. Mən hər gün bunlarla işləyirəm ki, mənə jurnalist sual verin və istinad edeyim. Özünün təxayyülüm ayrı bir şey. Bir də var, istinad edə biləcəm hüququ varsa. Aydındır mı? Ölkənin təhsil qanunvericiliyi, normativ hüquq aktlar, dünya təcrübəsi. Mən sizə bütün şkaflarda kitablarımı göstərim, hamısı təhsil kitablardır. Və bilirsiniz necədir? Bu məsələ məktəbdə pul yığılır demək ekspertliyi. Biz bu pulun yığmanın qabağını necə ala bilərik? Misal üçün verəm. Təhsildə problem var, təhsil dağılır. Problem nədir təhsil? Ölkədə təhsil yoxdur deyirik. Nədir olmuyor? Uşaqlar məktəbə gedirlər, oxumağa yazmağa bilirlər. Bu ciddi məsələ. Mən elə təhsil naziri Emin Əmrullayevin son açıqlamasıyla bağlı cəmiyyətdən olan o təpkiləri də qeyd etmək istəyirəm ki, sosial şəbəkədə özünüz də vurguladınız, bununla bağlı çox ciddi müzakirələr gedir. İtiraz edənlər çoxdur bu fikirə qarşı ki, könüllü pul məsələsi necə ola bilər məktəbdə? Bu məsələ ki, doğrudur mu? Məktəbdə məcburi yox, məhz könüllü pul yığılsın. Ümumiyyətlə, əgər təhsil icbaridirsə, təhsil pulsuzdursa, bu halda puldan söhbət gedə bilərmi? Çox vacib bir məsələdir. Təşəkkür edirəm. Yəni, sizin də qeyd etdiyiniz kimi 2-3 gündür bu gündəmdə olan bir məsələdir və bu proses yenə davam edəcək. Mən deyəcəm, indi nazir belə demək istəyirəsini belə dedi, bu düzgün çıxmayacaq. Amma məsələn mahiyyəti nədir? İndi durub desəm ki, nazir belə deyirdi, bu bir diziyəsiz çıxacaq. 2009-cu ildə qəbul edilmiş təhsil haqqında qanunun 34-cü maddəsinə görə valideynlərin hüquq və vəzifələri var. Eyni zamanda yenə həmin qanunun 38-ci maddəsində təhsil maliyyələşməsi var. 2011-ci ildə qəbul edilmiş orta təhsil məktəblərinin nümunələrinin nizamlanması xüsusi fərqləri. Məsələ nədir? Bir mənalı olaraq məktəblərdə heç bir məqsəd üçün pul yığıla bilməz. Şagirddən nə məktəbin müəllimi, nə direktor müavini, nə hər hansı vəzifəli şəxsi pul ala bilməz. 1 manat da ala bilməz, 50 qəpik də ala bilməz, 1 qəpik də. Məktəbə uşaq pul verə bilməz. Məktəbdə pul yığılmır. Amma valideyn istəsə könüllü ianə verə bilər. Amma hara? Baxın, maddə nədir? Deyir ki, valideynlər məktəbin maddi texniki bazasının yaxşılaşmasına öz maddi imkanlarını, dəstəklərini verə bilərlər ianə kimi. Amma bu baş verir. Məktəbin və yaxud da məktəbdən hansı bir valideynlərin birlikləri olur. Məsələn, valideyn akademiyası adı altında bir birlik olur. Onun bank hesabı olur. Və yaxud da məktəbin, tutalım, 555 nömrəli məktəbin bank hesabı olur. Valideynin pulu var, təkcə valideyn yox. Hüquq və fiziki şəxsə, misal üçün sizin kanal onun üçün rəhbərliyi istəyir ki, bir məktəbdə uşaqlara bir yardım eləsin. Amma onu gedib birbaşa verə bilməz. Gedir. Yəni, burada uşaq iştirak etmir. Bu sizin üçün missiya dəftəri deyil ki, uşağa nə baş verir, bilirsinizmi? Deməli, əllərini alıblar bir dənə dəftəri. Deyirlər ki, filan kəs, misal üçün deyirəm, Fatimə Usubova, 2 manat, niyə getirməmsən ayın axırında? Elə bir missiya yeri olar. Aydınmı? Bunu qoyurlar ki, getdi dəftərin arasında, gedir. Bu belə təşkil olunmur. Hər bir valideyn, ayda bir dəfə, ildə bir dəfə alab istəsə hər gün həmin məktəbin bank hesabına ya özünün kart hesabından ya gedib banka yaxınlaşır ki, sən baxın, məsələn, məktəbin, tutalım, deyirəm, 555 nömrəli məktəbin bank hesabına məndən 5 manat pul köçür. Və o gedir məktəbin bu hesabına. Niyə? Baxın, sizin də qeyd etdiyiniz kimi məktəblərdə hər şey pulsuz və təhsil icbari. Bu nə demək? Dövlət siz məktəbin inzibati arasında girdinizsə, hər şeyini siz təmin edir. 2013-cü ildən bəri pulsuz dərsliklərlə məktəbdə marker, A4 kağız, printer, printerin kartricin,
Her şey istediği kadar verir. Ama ne başladı? Tutalım Hansa Mellim, Çesigi'ye ve Sigi'ye imtihanı çesilmek için Akçağız lazım. Dövlet inler bende fikirleşir ki bu mektebde 500'den şagird var ve normalde bunlar 4 tane kişi sunmatın kesilecekler bunlara 20 paçka A4 lazım. Ama müellimin biri daha çok imtihan edilir. Hukuku var. Daha çok vergiden istifade edilir. 20 paçka 5 ay gitmeyeli gelir 2 ay. Şimdi 3 ay kalır bakın. Mektebin de A4 çağrısı kurtarır. Mektep direktörü götürür yazır rayon tersi şöbesine ki bana 10 paçka da A4 çağrısı lazımdır. O götürür yazır Erazi Maliye Hesap Açma İdaresi'ne. O götürür yazır Maliye Nazirine. O yazır Tersin Nazirine. Bu en az 15 iş gününe hesaplayanda 4 ay vakit gelir. Tesavvurun size bir paçka A4 çağrısı lazım ve siz 4 ay gözünüz için hem 4 aydan sonra A4 çağrısını görecek. Ve bu zaman mektebi veyahut da marşı, devlet bursu mail verir, tebaşir, marşı verir. Riyaziyat müellimin rayı doldurdu. İzah edin, marşı kurtardı. Bu defa da bu. Mektep direktörü marşı lazım diye yeni yazacak rayın ters şöbesini, lagonundan, sektörlerden. O yazacak Elazığ, aydındı mı? Bu zaman hemen fonda işe yarıyor. Emin müellimin aslında açıklaması buydu çünkü. Uşaqların birbaşa iştirakıyla, hansısa valideyn veyahut da müəllim tərəfindən yığılan pul yığılmalarına icazı vermək olmaz. Bu şəffaf sistemdə olmalıdır, necə? Hər kəs gedib bankına, məktəbin bir fondu var, hər kim istəsə gedə 10 manat, 15 manat, 3 manat ona yardım eləsi və məktəb özünə lazım olan resursların alması üçün bundan istifadə eləsin. Kamal Bey, sizin bu fikirlərinizlə bağlı başqa sosial şəbəkədə bu cür qeyd edənlər var ki, hesabatlı, şəffaf olsun. Bəli, ancaq bəzi valideynlər diqqət edirəm, buna etiraz edirlər ki, bu uşaqlar arasında ayrı seçkiliyə səbəb olacaq ki, varlı, kasıb uşaqları fərq olmayacaq, onlara münasibət fərqli olacaq. Mümkün deyil, baxın mən sizə bir sözdür. Birinci, fonda kimin pul verməsi bilinmir. Siz... sizin kartınıza pul gələndə, misal üçün plastik kartınızı kimsə pul ödəsə, onlardan gəldiyiniz kimsə çək atmasa bilə bilərsiniz. Bilməyən olaraq bunu görmək mümkün deyil. Hər bir şəxsdə, bax, nə baş verir? Tutalım, sizin evdə 2 dənə alaq kompüter var. Biz 2 məktəbin notebookları yaxşı dedik. Məsələn, bizdə indi 1,6 milyon uşaq var, 130 min kompüter. Belə deyək ki, hər əvvəllər 30 şagirdə, indi 12-13 şagirdə bir kompüter üçün məktəblərdə. Siz 2 məktəbə bir dənə kompüter bağışlayasınız. Və valideynlər burada varlı yoxsul məsələsində haqsızdırlar. Bu və ya da sosial şəbəkə istifadəçilər. Kimin pul ödədiyi bilinmir. Bəlkə iri bir şirkət, misal üçün deyirəm, ölkə deyilir holding korporasiyadan biri, Təhsil Nazirliyinə 1 milyon bağışlayacaq ki, bunun məktəblərin fondlarına ödə. Ki, dünya təcrübəsində bu var. Heç kimə deyilməyəcək ki, get, bəli, mən də nədən narahatım? Əslində, Emin müəllim bunu deyəndən sonra fikirləşdim ki, İndi müəllimlər nə deyəcəklər bu fond pul yığanda? Gedin fonda pul ödəyin, çəkin gətirin mənə ver. Bu da var, biz bunu inkar etmirik. Bu müəllim Marsdan gəlmir ki, bizim qohumumuzdur, xalamızdır, bibimizdir, kəncimizdir. Aydındır, mən də ondan narahatam ki, əvvəllər nə uşaqdan pul istəyən müəllim, sinif rəhbəri, nə bilim, valideyn komitəsi, indi deyəcək ki, çəki gətir. Ona görə, nə qədər çalışsak ki, burada şəffaf olacaq, mən inanmıram buna. Nəyi? Məcbur edəcək ki, gedin fonda pul yığın. Məktəbə bu ehtiyacları var. Biz nə etməliyik? Yeganə bizim bir dənə çıxışımız var. Yeganə bir dənə çıxış yolumuz var. O da ümumiyyətlə fond və yaxud da ehtiyac üçün, ümumiyyətlə heç bir məqsəd üçün pul yığılmasın. Bizim fondumuz yaxşı məqsəd üçün. Məsəl üçün, məktəb bir dənə yarış keçirir. Sən keçirir, pul yoxdur. Məktəbin büdcəsi yoxdur, bunu keçirsin. Və yaxud da hansısa çox olimpiyada getməlidir, yarışa getməlidir, məktəbin pulu yoxdur. Kəvan bəy, ötən müsahibənizdə siz bu reptil-teoruq məsələsinə toxunmuşdunuz ki, ümumiyyətlə, sosial şəbəkədə də qeyd etmişdiniz ki, bu məktəbə getmək vaxt etkisidir. Bəli, bir məna. Təxminən bu səhvdə bir paylaşımız var idi. Bu halda əlavə pul yaxud iyanə şəklində, hər hansı bir şəkildə istənilməsi doğrudur mu? O məktəbdə ki, bir təhsil verilmir, o məktəbdə ki... Uşaqlar doğrudan da bir gələcəyi inkişaf ediləcək bir səviyyədə tədris yoxdur. Bu halda bunları cəmiyyətə təklif etmək doğrudurmu? Bilirsiniz, bugün bizim hər birimiz təhsildən narazıyıq. Biz təhsildən ona görə narazıyıq ki, təhsilin keyfiyyət göstəricisi kimi biz ali məktəbi götürürük. Ali məktəb bu günləri bizim üçün distraktor rolunu oynayır. Amma məktəbin funksiyası ali məktəbi uşağı hazırlamaq deyil.
Məktəb şəxsiyyət yetişdirir. Bizə oxumağı, yazmağı öyrənir. Bəli, biz onu fərdi qaydada, kurslarda da öyrənə bilərik. Amma adaptasiya, psixoloji, əməkdaşlıq və digər məsələlər məhz məktəb mühitində baş verir. Ona görə də mən hesab edirəm ki, biz ali məktəblərə qəbul imtahanlarını sadələşdirməliyik. Qəbul imtahanları yalnız son 2 ilin materialı olmalı. Yani repetitor müəllimin əmək haqqına bağlı olan bir şey deyil. Siz müəllimə 10.000 manat maaş verirsəniz, o valideynin məcburiyyətindən repetitorluq eləyəcək. Ona görə ki, qəbul imtahanda siz 11-ci sinif oxuyursunuz, imtahan verirsiniz. Sizdən 6 il əvvəlki biliyiniz, əldə etdiyiniz biliklər və bacarıqlar yoxlanır və soruşulur. Bu düzgün deyil. Mən 6-cı sinifdə oxuyanda tutalım manna dövlətini keçmişəm. Sən mənə 11-ci sinifdə onu niyə soruşursan? Mən keçmişəm, qiymət almışam, qurtardı getdi. Biz qəbul imtahanda son 1 ildə 2 ildə olan bilikləri yoxlasaq və ölçsək, o zaman repetitor bu qədər kökü sanmayacaq. Bugün repetitorlar təhsilin bəlasıdır. Gənclərin asudə vaxtını səmərəli keçirməyə qoymur. Fiziki, psixoloji, maddi, mənəvi, hamısını zərərə salır uşaqlarına. Baxmayaraq, biz kommersiya qurumu da bizim üçün maraqlıdır, yaxşı bir repetitorluq olsun. Amma bunun vicdan tərəfi var da. Mənə bəzən tənqid edirlər ki, özün kurs rəhbərsən, neçənin kursun var, sən repetitorluğu tənqid edirsən, həm özün repetitorluq olun. Mən şəxsi maraqlar üçün danışmıram. Baxın, uşaq səhər-səhər məktəbə gedir, fikir qalıb hazırlığının yanında, onun yanında. Bunlar ciddi məsələlərdir. Kəman bəy, siz ötən müsahibənizdə də demin tərtibatınla təşkil etdiyi bir halda bu imtihan cədvəlini köhnə illərə istinad olunmasını tənqid edirsiniz. Sizi bir ekspert kimi fikirlərinizi niyə nəzər almırlar? Məsələ, bu ümumiyyətlə imtihan prosesi bir əldə cəmlənsin. Tutaq ki, ancaq təhsil nazirliyi bu işə nəzarət etsin. O zaman bütün təhsildəki problemlər də öz həllini tapsın. Bilirsiniz, əslində mən hesab edirəm ki, biz 92-ci ildə ona görə test imtihanına keçdik ki, sovetlərin təcrübəsi bizi narahat edirdi. Yəni, ali məktəblərə qəbul imtihanlar şəffaf deyildi, kənar qəbullar var idi, kimin pulu, adamı, dayı-dayısı var isə keçirdi. İndi hər kəs testdən keçir. Amma biz o dövrə artıq keçdik. Mən düşünürəm ki, artıq dövlət imtihan mərkəzinin alternativinə ehtiyac var. Yəni, ölkədə bir qurum imtihan keçə bilməz. Gəlin belə eləyək. Bizim təklifimiz bundan bağlı belə idi ki, ayrı təhsil müəssisələrinin ödənişsiz plan yerlərinə qəbulu dövlət imtihan mərkəzi aparsın. Amma ödənişli ixtisaslara universitetlər özləri aparsın. Testi yenə dövlət imtihan mərkəzi keçirsin, amma yerləşdirməli universitet özü qəbul eləsin. Biz demirik, daha sabahlı insanlar pus soxsunlar, bunu dövlət imtihan mərkəzi eləsin. Və yaxud da alternativ bir dənə də qurum yarada, misal üçün, dövlət imtihan mərkəzinin oxşarı olan, misal üçün deyirəm, adı olsun imtihan komitəsi. Belə bir ad. Onlar da imtihan eləsinlər. Görək, bunlar hansı bacarıqları yoxluyurlar. Bugün bizim qəbul imtihanlarında toplanan balımız keyfiyyət göstəricisi ola bilməz. Ona görə mən hesab edirəm ki, biz prosesi daha təkmilata keçirməliyik. Bugün qəbul imtihanları şəffafdır. Ədalətli deyil, keyfiyyətli deyil. Niyə görə? Ona görə ki, kimin yaxşı pulu varsa, o daha yaxşı müəllim yanında, daha çox müəllim yanında hazırlaşıb, daha yüksək nəticə göstərə bilər. Amma bizim üçün daha perspektivlərdən pul olmadığını diyor, repetitoriyana getməyə bilər və yaxud da kənd yerində, o hazırlaşa bilmir. Və gərək keyfiyyətə, baxın dedim, ədalətli deyil. Çünki qəbul imtihanı bizim biliyimizi yoxlamır. Kimin atasının daha çox pulu varsa, o daha yaxşı müəllim yanında, daha yaxşı hazırlaşı qəbul ola biləcək. Bu bir. Ədalətli deyil. İkincisi, keyfiyyətli deyil. Qəbul imtihanlarında indiyənə qədər, səhv etməmizə, 129 nəfər 700 bal toplayıb. Siz əmək bazarında olanın 129-unu, 9-u mənə qeyd edə bilərsin, uğurlu kadr olaraq. Ali təhsil müəssisələrinə qəbul imtihanlarına toplanan bal bilik göstəricisi deyil. Test bilik göstəricisi deyil. Test sadəcə seçim üsuludur. Çox sayılı insanı birinin yaddaşı, birinin göz yaddaşı, birinin bəlkə də digər bacarıq əsasında formalaşır. Baxın, testi ola bilər ki, siz 10 dənə sual yazmışsınız, ikisini 3 variant arasında qalmışsınız, seçmişsiniz, bu düz ola bilər. Test sadəcə seçim üsuludur. Amma bu keyfiyyət ölçüsü və vasitəsi deyil. Bizim qəbul imtihanlarında 250 balın ali məktəbə qəbul olmuş kadr var ki, kifayət qədər 650 baldan çox bal toplamış qəbul imtihanında həmin məzundan daha yaxşı yerdə işləyib, daha peşəkar kadrdır. Mən yerinə deyirəm, düşünürəm ki, Azərbaycanda artıq qəbul imtihanlarında inqilabi dəyişikliyin vaxtı çatıbdır. Ölkədə alternativ qəbul imtihanı mərkəzinə ehtiyacı var.
Qəbul imtihanında 5 il 6 il əvvəlki bilik və bacarıqları yoxlanmamalıdır. Ancaq son 2 il, 10-cu 11-ci sinifdəki materialları yoxlanmalıdır ki, adam müəllim yanına getmədən özü belə oxuya bilsin. Mən izah verirəm ki, bir dəyişikliyin batacaq. Kəman bəy, bilirsiniz ki, 2022-ci ilin büdcəsində təhsilə çox böyük vəsait ayrılıb. 4 milyard. Təxminən 3 milyard 884 milyondur, səhv etmirəmsə. Yəni, ötən illə müqayisədə 600 milyondan çox fərq var. Bu qədər vəsait ayrılıb. Yenə də sizin dediyinizlə ifadə etsək, məktəb vaxt keçirmək olacaqsa, bu pulların sanki havaya sovulması demək deyilmi bu? Əslində qalsa, bizi yenə də deyirəm, narahat edən məqam qəbul imtihanlarını biz sadələşdirsək, uşaqlar məktəbdə vaxt keçirib şəxsiyyət kimi formalaşırlar. Siz bilən rəqəmlərə baxın, kimi almaqdır. Son illər pozulan nikahların sayı. Çox kəskin nikahların pozulmasında böyük... Xüsus amansızlıqla törədilən qətl hadisələrinin, cinayətlərin yaşı nə qədər aşağıya düşüb. Uğurlu, sağlamlığa ciddi və yaxud da qismən əsarətlə, nəticələrlə hallar. Bunların hamısı birisi nəticəsidir. Nəyin nəticəsidir? Təhsilin nəticəsidir. Biz məktəbdə dəyərləri itirmişik. Təhsil sistemində bura faktor olaraq ana bütün gün uşaqla işləyir. Uşaq baxçasına gedir, qadın işləyir. İqtidar sinifə gedir, qadın görür. Yuxarı sinifə gedir, qadın müəllim. Ali məktəbə gedir, qadın müəllim. Ətrafı qadın. Bu şəxsiyyət kim formalaşa bilir? Xarakter olmur bunun. Ailə həyatı qurur və yekun nəsil iç konfliktə ailə dağılır. Çünki bu insan formalaşmayıb. Bugün Azərbaycan Orta Təhsil Məktəblərində 150 min müəllimi 81% qadınlar, 19% kişilər. Kişilərin də dəhşətli bir rəqəmlərdir. 60%-in yaşı 40-dan yuxarıdır. Yəni cavan müəllimlər yoxdur. Getmir. Getmir məktəblərə, getmirlər. Bu əmək haqqına kim gedər? Niyə geçsinlər ki? Aydındır mı? Baxın, məktəb öz funksiyasını yalnız səhər, naxıra, axşam, axıra söhbətindən olmamalıdır. Məktəb sosial lift faktorunda olmalıdır. Sizin məktəbdə oxumanız sizə müsbət bir rol olmalıdır. Bu adam 11 il məktəbdə oxuyur, amma bunun adı məktəbə qəbul imtihanında. Məktəbdə oxuduğunda heç bir təsiri yoxdur. Mən məktəbin bütün qiymətlərini əlində oxumuşum, amma o mənə heç bir rol olmuyor. Yəni ondan sonra getməkdən hazırlığa gedərəm də. Biz məktəbin nəticələrini, sizin məktəbdə davranışınızın, qiymətlərinizin ali məktəbə qəbul imtahanında təsirini artırmalıyıq ki, məktəbin rolu artsın. Bu gün uşaq məktəbə getsə də getməsə də, qəbul imtahanında topladığı ballar hər şeyi həll edə bilir. Məktəbin rolu artmalıdır. Bu yenə də deyirəm. Mən düşünürəm ki, bu növbəti dəyişikliklərin fonunda bu ciddi addım atılacaq, mütləq atılacaq. Siz bu maaşla kişilərin məktəbə müəllim getməməyə də toxundunuz. Yəqin bilirsiniz ki, 20% artıq müəllimlərin maaşına əlavələr oldu bu minimum haqqı artımından sonra. Bunu da yetərli hesab etmişsiniz, yoxsa necə? Yox, indiki halda yenə də çox deyil. Baxın, mən sizə rəqəmlərlə danışmaq istəyirəm, faiz olaraq yox. 2015-cidən bugünə qədər 2.5 dəfə müəllimlərin əmək haqqı artırılıb. Hal-hazırda 18 dəfə ali məktəbi bitirib orta məktəbə işləməyə gedən müəllim 18 saat dərs desə, o alacaqdır 515 manat maaşı yazacaq. Verici çıxanırsa 460 manat. 460 manatdan birinci 18 saat dərs tapa bilməyəcəksiniz. Yəni rəqəmlərin icazənizlə mən deyim. Buyurun. Bugün təkcə Bakı şəhərində 28 min müəllim var. Onun cəmi 4900-ünü, yəni 5000-ni əmək haqqı 1000 manatdan çox. 23 min deyil. Bugün kifayət qədər müəllim var ki, 150 manat, 250 manat maaşı var. Sizin 18 il stajınız varsa və sizin 18 saat dərsiniz varsa, 715 manat isə maaş yazır, verici və desimifiyyə çıxandan sonra biz o 600 manat maaş alacaq. Axı, bu biabırçı var da. Bax, biz nə etməliyik? Ancaq hökumət bunu çox böyük... Yüksək maaş kimi təqdim edildi, Azərbaycan televiziyaları, rəsmilər. Yox, statistika min yuqqa kimdir də. Aydındır, əsas yerləri gizlədirik, amma göstərdiyimiz də var. Mən sizə yenə də deyirəm ki, əmək haqqı artımı normal bizdə dediyim kimi, 1500 manat əmək haqqı alan müəllim var, amma bu çox deyil. Biz vəziyyəti düzəltmək istəyiriksə, hükumətə bizim təklifimiz var. Biz dedik ki, gəlin müəllimləri o vericidən azad edək. Müəllimə siz 500 manat maaş verirsiniz, 500 manat da verir. Birinci addım,
müəllimlərin əmək haqqından DSMV istisna üçün gələcək təqaüdün nasıldır? Vergini çıxın. Həmkarlar təşkilatına çıxdığınız 1% çıxın. Yəni bu adam onsuz həmkarların heç bir fəaliyyətində yararlanmır. Çıxın bunlara. Hansı sahədə həmkarların fəaliyyəti göstərilir ki? İndi biz təhsil içindən danışaq. Mən digər zəhirlərdə deyə bilmem. Məsələn, neftçilər deyəcək ki, bizim var. Mən təhsildə müəllimlərin əmək haqqından faiz vergi tutulmasının əleyhinə. Bu ləğv olmalıdır. Bu bir. İkincisi, ölkədə polis vahid maaş alır. Həkim vahid maaş alır. Dövlət qulusu vahid maaş alır. Müəllim vahid maaş alır. Gəlin biz müəllimlərin hamısını vahid maaşa bağlayaq. 12 saat dərs, 18 saat dərs çoxdur. Stafka 12 saat salınmalıdır. Bütün müəllimlər 12 saat dərsinlə avtomatik yerlənir sahiblərin 500 manat maaş alır. Ardınca növbəti stafka gedəndə alacaq 1000 manat. Bu stafka vahid almalıdır. Niyə görə 250 manat almalıdır ki müəllim? Adam çəkək 6 saat dərs 2 gün vaxt edir. Və yaxud da ən yaxşı 3 gün 4 saat salsan 4.45 dəyir. 3 gün gedib burada işləyələm. Digər başqa sahədə işləyə bilər. Ya da ehtiyac yoxdur. İndiki bağlaşma şəraitində bu maaş çox az, həddindən artıq. Ümumiyyətlə, yenə deyirəm, müəllimin aldığı əmək haqqı çox aşağıdır. Biz müəllimi vahid maaşa baxmalıyıq. Ayda ən azı bu insan, sizə bir rəqəm deyəcəm bu dəhşətli bir şeydə əslində. Ki, sorğu deyə bilərsiniz ki, bu nə eləmiş? Bu günləri ölkədə ən çox bankda krediti olan təbəqə müəllimlərdir. O müəllim yoxdur ki, bankda krediti olmasın. Bu dəhşətli bir rəqəmdir. Müəllimlərin maaşından Maliyyə Nazirliyi maaşı köçürən kimi avtomatik banklar tutur. Nə qədər müəllim o cür kredit götürür? Bizdə bir rəqəm var idi əslində. 130 min müəllimin bu və ya digər həm istihlak, həm də ehtiyac krediti var idi. Bu dəhşətli bir rəqəm. Ümumilikdə nə qədər müəllim var ölkədə? 150 min müəllim. 150 min müəllimin 130 mini bankdan kredit götürür. Banklarda var. Bu və ya digər deməli marketlərdə sonra yəni söhbət gedir elektronik avadanlıqlar satan kompüter müəllim istehlak kreditləri. İstehlak və digər ehtiyac kreditləri. Baxın, müəllim pandemiya dövründə getdi, kompüter aldı. Ki dərs keçsin, telefon aldı ki keçsin. Ha bunu dövlət verməli idi. Çünki bu dövlətin funksiyasını yerinə yetirir. Bununla bağlanmış müqavilədə o dərsi sinifdə deməli idi. Amma getdi notebook kreditə götürüb. Bu gün mən soruşuram hamısından. Məsələn, iri bu sayda satış həyata keçirən satış məntəqələrindən soruşuram. Deyir, bəli, müəllimlərin hamısının krediti var. Biz deyəndə kifayət edəcəyə bax. Ona görə də biz müəllimlərimizin sosial refahını düzəltməliyik. Müəllimin maaş bilsin etməliyik. Biz dedim ki, hələ əksəriyyəti üzrəm repetitorluqla məşğul. Məcburiyyətdən. Bu halda yenə banklara borçludurlar. Və böyük gəlir əldə etmirlər müəllimlər. Baxın, repetitor kimi böyük gəlir əldə edən müəllim maksimum 1000 nəfər ola bilər. Başı şəhərdə olsun 300 nəfər. Regionlarda, amma bu çox deyil 150 min müəllim formunda. Biz günün müəyyən saatında, məsələn, müəllim saat 8-də dərsə gəlir, 3-də 4-də qayıdır. Həmin saatlarda müəllim ictimai nəqliyyatdan pul istifadə etməlidir, həmin vaxtlarda. Kommunal xərclərdə güzəş etməlidir ki, müəllimin aldığı pul cibində qalsın. İnanın ondan sonra siz təhsilə inkişafına bir il ərzindən ayrıla bilərsiniz. Cəmi cümlətlərinin bir il. Yenə deyirəm, gənclər, kişilər gəlsinlər. Gənc müəllimlər var ki, aliyyəti qura bilmirlər. Çünki bu pulla necə aliyyəti qursun? Doğru. Ciddi bir məsələdir. Çox sağ olun, Kamal bəy. Təşəkkür edirəm. Nətdar hansısa. Çox sağ olun.